Birinci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan və qalıqları aşkar edilən şəhid Təranə Zeynalovanın nəşinin qalıqları Bərdə şəhər qəbristanlığında dəfn olunub. Qeyd edək ki, Təranə Zeynalova 1993-cü ilin martın 31-də Kəlbəcərin Qamışlı kəndi istiqamətində qardaşları Məhəmməd, Nizami və Farizlə birgə itkin düşüb. Onun nəşinin qalıqları Laçının Malıbəy kəndi istiqamətində tapılıb.